Dilbər amadə olub, dilbərinə qüsrü verəm. Harda görürlər cavana ölür, ata baba balalarına qüsrü verəm. Xanım Zəhra öləndə, deyil imam əsən ağa, imam Hüseyin ağa o balaca əllərindən su gətirirdilər. Gecənin aləmi Əli Zəhraya qüsül verir. Əmma deyil o heybərin Fatihi Əli, o Zülfüqarın sahibi Əli. Billən əllərim vurdu başına yana yana dedi, vay Zəhra. Əsma deyəm əmzilədim olacaq. Özüm buyurmuşdur, ucadan ağlamayın. Qoy Zəhrayı incitənlər, onun qavrqalarını qıranlar bilməsin, Zəhra dünyada gedib. İndi sən niyə belə yana-yana ağlayırsan? Mola ərz elədi əsma, indi bildim Zəhra niyə gecələr yatamır. İndi bildim Zəhra niyə təkərinlər bunu tuturdu. İndi bildim niyə demişdim Əli mənə köynəyimin üstündən qüsül ver. Əsma əlimdəydi Zəhra yaralı qavrqalarla. Əsma əlimdə idi Zəhran yaralı qavrqalarına. Məzlum əli belə baxdı Zəhranın o yaralı cisminə, səsləndi, mən gələk hər dərdimi səndən böləydim, bölmədim. Mən gələk qüslün verən saat öləydim, ölmədim Zəhra, qaldım cənazən üstə, sinə dağladım, qaldım cənazən üstə Zəhra, yaralarını mən bağladım, uca deyə Zəhra. Zəhrayı kəfən elədi, bir bəbir o balaları çağırdı, gəlin balalarım, ananızdan vədalaşın. Deyir əvvəl imam Həsən ağayı çağırdı, gəl Həsən, sən mənim böyük oğlumsan, yarın yumulan gözlərindən öf, ay balı. Gəl Zeynəb, sola yüzündən öp, ay bala. Dedi Hüseyn, gəl bala, köyləy doxuyan əllərindən öp. Deyir Əbi Əbdillah, sürünə sürünə gəldi anasının cənazəsi üstünə. Baxdı Zəhranın yaralı cisminə. Səsləndi yana, mən Hüseynəm yumula, gözlərə qurbanəm ana. Sən kimin atıfəli, madərə qurbanəm ana. Mənə köynək toxuyan əllərə qurbanəm ana. Eşikdən gələndə sən qollarını salardın mənim boynuma. Ana indi mən qollarını sal mənim boynuma. Mola əli yandı ki, deyil gördüm o kəfənin bağları açıldı. O namazda qollarını
bunu tam kalkmaya derler kaldı. Seslendi gelse gel ayvalı. Gel bu ayrılık vaktimde bir doyunca kucaklaşan bala. Bu ayrılık vaktimde bir doyunca ağlaşan bala. Bilmirem o anayla balayı gece ayırdılar. Ürəyinin qəminə qurban olun məli. Bu sözü də deyirəm inşallah qardaşımız oxuyar. Miqdad bir gün xəbər aldı Əlican. Bu qədər dərd musibət çəkibsən. Onlardan lap çətin olanlardan birini mənə denə. Əli qoya ürəyinin qəmi biraz azalsın. Ürəyinin qəminə qurban Əli. Buyurdu Miqdad bir gün yerdə tək idik. Dilə tutdum Həsəni. Dedim bala bu vazəhdir ki anan əllərdə ölüm. Oğul oku çədə sən var idin bala. Mənə de görüm o zalim nənənə necə vurdu ay bala. Belə bağdı baba, anam nə qədər sağıydı. Mənə icazə vermirdi, bu sırrı sənə deyim. İndiki nənəm ölüm, sənin əmrini gərək mən deyəm baba. O zalim qolların açdı, nənəmə vurdu bir şillə. Allah üzüm yandı, ay Allah. Dev məzlum Əliyəm aməni qoydu yerə. Əli ağlıyır, Həsən ağlıyır. Dedi baba, sağ əl sili vurub. Sol yüzü göyərdi, yıxıldı yerə. Sol izi yerə dəydi, ay baba. Məzlum baba, baba, qoydum şillədən sonra nələr oldu baba. Bir uşağın yanında nənəsini, anasını Yahudi də vurmaq. Dedi baba, sinini tutdu anamı, dəydi başı duvara. Mən dedim, öldü nənə, öldü nənə. Qəlbimi qəmzar elədi, üzüsü də yıxıldı yerə, bir çara alı. Baba anam yüzüstə yerə yıxıldı baba. Gördüm gözaltı mənə baxır. Səslənir oğul Həsən əlin hayallar yay baba. Baba nənəmin gözlərinə qan doldu yay baba, ay baba. Tad rası toz olan Zəllər əmşə oxşama deyərim, çad rası toz olam. Nələm loyla, nələm loyla. Ah, bala yanında avara qalam. Nələm loyla, nələm loyla. Nəhumun zəm belə yaz. Allah rəhmət eləsin. Dil xanım Zeynəb, dil qapı döndüm. Dil gördüm, dil açdım qapını. Dil nənəm tez eləşdi qapının dibində. Dil qapı dalında belə eləşdi. Dil dedim Həsən nə işdi?
dedim kardeş ne işti, dedim bacım benden son eleme, dedim benden haber olma, dedim ne işti kardeş, dinlenem gidenden kuçaya, dedim bir de işin oldu, imanlı sen ola dinlenemden, dedim benden haber olma. Dik gidirem nenemler sual edin nene, öz dilimiz mene bak, dik çadrası çehdi üzüne, dik ben gidiyem sana neler dindim, ürünle sola çadrasına, dik ben gidirem sola nenem üzülmene nişan vermir, dik bile dönüm sola, dedim ama neneme neştir, dedim nenem ben Zeynep'e, dedim beni tanıştır nene, dedim ben hey dedim nenem beni danıştır, ben geçiyem sana nenem çadrasın çekip hey dönüm sola, dedim nenem ben indir biliyem ben neynerem, dedim onda dey yara yara sertlendi Hüseyin, gel işlerine çıktı arkamda, dedim onda verdi ben geldi nene nene nene, dedim nenem ben Hüseyin ve danıştır nene, hanım Zeynep özü bürettin, Abdullah deyip kapına çaldı, hanım Zehra Bey kollarına çaldı, dedim nene ben Hüseyin'i ben, beni danıştır, öp canıma göre nene üzülme beni şan, bir tane diyeceğim sadece meclis istemeyen vaktiniz olacak, ezizlerimiz okusunlar, dedim onda hanım Zeynep bir özüm gördüm dedim, nene çaldırasın dedim, elə deyiniz dedi belə, dedi belə baxır xanım sağ sola, dedi Hüseyin üzünü koy, üzülmə ay baba. Allah fəqlar, uşaq 7-8 yaşı var, bir üzüm koydu, Allah elə şəkl elədi, dedi nənə, dedi nənə, gördü şəllər izin nənən üzündə, Allah lənət eləsin, şillə vuran o ələ, Allah lənət eləsin o xanıma şillə vurana, mərhum Gülsəbi buyurur, dik qabalən almaq üçün xanıma deyir, şillə vurdu sani, ulama burdadır, sani istəyirsən biləsən ki, davadan inşallah xəbər alın, Allah lənət eləsin, deyir, onda deyir, bax mən, deyir, xanım, deyir, gördü, İmam Hüseyin ağa, görəsiniz, ben öz anamızdan xəbər edirəm, işte, oğul gidər nənənin üzündən də elə möhkəm də düz deyir, deyəsən də sənə durmalı. Gördü ki, deyir, xanımın gözünə deyir, qan gəlmişdi. Deyir, İmam Hüseyin, dodağın qoydu nənənin gözünə. Elə deyir, möhkəm öldü. Amma xanım Zeynəb, o deyir, özü bürür, deyir, onda nənən çadrasını çəkdi, deyir, Hüseyin. Deyir, qoğul, elə dedi, gəl yanıma, bala, elə deyir, qoy üzünə. Deyir, oğul, mən sənə sözü deyim, sır dursun. Dedi, nene, nə mənə? Bir de oğul elə qulağın gətir. Öpən də bir də yaralı göstər, aramıb. Dedi, nene, niyə? Öpən də yaralı göstər, oğul aramıb. Dedi, oğul gözümü yaradı. Bir də öpərsən Kərbəlada, əbər vəzin axdı gözünü. Çəkib gələmə, Allah-u Əkbər istəyən bunu deyəm əzizim oxusun, həmişə oxuram Babəl Allah'a çadı gəlib, məşki doldurdu sudan gəlirdi heymiyə tərəf, qollar qələm olub mərkəb üstündə, nə sağlar nə solur, ağ və mübbəydi başə, qeyrətli əli oğludur, ağır əmud dəydi başə, hindir ki nə fikriydi xeymələrdə rüqəyəyi, Allah bəhbə, qollar bədəndə yox, hindir xadirə, ox vardı gözündə, ox parələr gözü çıxdı dağdan eşiqə,
ondadır ebedilen geldidir Abbas. İki dəfə öpmüşəm mən yaralı gözdən. Qardaş, bilib evimizdə nənəmin yaralı gözünü özüm görmüşəm. Bir dəhim də o qardaş sənin oxlu gözünlə öpürəm.